Hər vaxtınız xeyir olsun YouTube kanalı izləyicilərim. Bugün mən sizə Sabunçu rayonu Savalan qəsəbəsində möhtəşəm bir 2 mərtəbəli həyət evinə gəlmişik. 4 sotun içərisində 2 mərtəbəli, 6 otaqlı, 2 ailənin yaşaya biləcəyi evlə sizi tanış edirəm. 4 sotda həyətində dekorativ ağaclar əkilib, bisetkası var, evin arxa hissəsinə keçid mümkündür. Padvallı evdir, padvalı da qurudur, quru bir ərazidə yerləşir. Bildiyiniz kimi Savalanda çox yaxşı yerdə yerləşir. Hər yerin pisi yaxşı var, amma bura çox yaxşı ərazi olaraq çox yaxşı ərazidə yerləşir. Təhlükəsizlik kamera sistemi, əl-üz yumaq üçün yeri və bisetkası, bağ üçün yer saxlanılıb, kommunallar çəkilib, qazı, suyu, işığı daimidir. 15 ildir ki, artıq bu evdə yaşayırlar. Şəxsi özlərinə inşa edilmiş həyət evidir. Həyətində belə bağlı, bağçalı, güllü, çiçəkli evimiz satılır. Qiymət 290 min manat. Sənəd evində torpağında kupçasıdır. İpotekaya da yararlıdır. Rahatlıqla da həyətinə 3-4 dənə maşın girər. Keçən indi evin içərisini sizə təqdim edim. Təmirini sizə göstərim. Balaca bir holdur, keçir evin. Evin koridor hissəsidir. Ev əşyalı satılır. Bəzi əşyalar çıxmaq şərti ilə. Keçir evin qonaq otağına. 250 kvadrat metrdən ibarətdir. Gördüyünüz kimi evin qonaq otağıdır maşallah. Səliqəli bir evdir. Zalı çox bəyəndim. Bu it də satılır. Mənə satacaq satsa. Sağda mətbəx yerləşir. Mətbəx mebeli satış zamanı qalıb. Amma görün necə səliqəlidir. Çoxdan istifadə eləsə də çox qəşəng, amma maşallah mətbəx də ki superdir də. Zaldan da böyükdür elə mətbəxi. Orada kombi otağıdır. Sağda sanitar qovşağı ayrı-ayrılıqda aksesuarları quraşdırılıb və belə bir camaşırxanası var. Evin sənəti evində, torpağında kupçasıdır. İpotekaya da yararlıdır. Bu cür gözəl, səliqəli bir minnoş. Gözəl, səliqəli bir ev axtarırsınızsa, tələsin, qalan ev deyil. Qiymətdə də endirim olunacaq. Gedib bina evinə o bu da pulu verincə, gəlin qəşəng belə bir gözəl bir ürək açan ev alın. Ara kəsməsi də monolitdir. Sağda bir yataq otağı. Bütün dəstlər qalır. Gözlə görünən hər şey. İkinci yataq otağı və terasa çıxışı var. Təqdim eləyim sizə. Görün nə qəşəng terası var. Ətraf da gözəldir. Üçüncü yataq otağı bu dəstlərdə qalır, kondisioner qalır. Və keçək evin sonuncu yataq otağına. Sonuncu yataq otağı və iki ailə yaşaya bilər. Sanitar qovşağı duş kabinə quraşdırılıb. Sənəd kupça, qiymət 290 min manat.